Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün may ayının 17-si 2024-cü il. Buyurun baxın, Biləsuvar rayonunda 40 baş saxlamağa gedən bax belə danalar satılır. Gördüyünüz kimi maşallah olsun. Hamısı da super danalardır. Yəni cır mal deyil. Buyurun baxın əziz qardaşlar. 40 başdır, 36 başı dişidir, 4 başı da erkəkdir. Qiymətləri üst-üstə 1250 manatdan deyilir. Real alan olsa qiymətlər razılaşma yeri olacaq. Heyvanlar çom şəkilində satılır. Dənə-dənə satılmır əziz qardaşlar. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın. 40 baş heyvandır gördüyünüz kimi. 4 başı da dişidir. Maşallah olsun, super heyvanlardır. Bordağa gedən heyvanlardır. Kim almaq istəyirsə real, əlaqə saxlaya bilər.